ömrüm. Bir həsrətin yağışında, ümid dolu baxışında, bir sevginin qardaşında bitən ömrüm. Bir cüt gözün qarasında, bir ürəyin parasında, xatirələr arasında bitən ömrüm. Sinirləri dağlamağa, qaraları bağlamağa, beş dəsmalla ağlamağa yetən ömrüm. Ağrılara, acılara, qəfil tutan sancılara, qərbsəmiş arzulara vətən ömrüm. Sevincimə alışmayan, xoş günlərə qarışmayan, kitablara sığışmayan ötən ömrüm. İlk günün qıdağızında, üşüyərək yer ağzında, pöhrələnib payızında, bitən ömrüm. Bitən ömrüm.